Salam, salamlıyorum hər birinizi Səssizliyi Dinlə kanalından. Bugün mən sizə göstərmək istəyirəm balkon bağçamın küləkdən sonraki halını. O möhtəşəm bilirik ki, bir neçə gün bundan əvvəl çox güclü küləklər əsdi, həddindən artıq. Yəni, Bakıda çox güclüdür, bölgələrdə necə idi bilmirəm. Və mənim balkonumu, hərdən başlayım sizə göstərməyə, elə bir günə qoydu ki, hələ ondan sonra bir balaca əl gəzdirmişəm, amma süpürməmişəm. Yəni, dipçəklərimi aşırtmışdı, biberlərimi yolub, töküb, bütün hamısını. Hardan başladım, elə ayrıcə buradan göstərməyə çalışım. Qup-quru qurutdu biberlərimi, demək olar ki, çox qurutdu yarpaqlarını, budaqlarını, qırdı, töktü hamısını. Üzərində görsünüz, yetişmiş biberlərdir artıq, amma külək bu dipçəyin özünü aşırtmışdı, bunu aşırtmışdı. Qıra bildiyini qırdı, qıra bilmədiyini yoldu, görsünüz, yarpaqlarına günə qoyub. Külək məhv elədi, hələ limonumu, yarpaqlarını sizə göstərəcəm. Baxın, hamısını o möhtəşəm küləklər çox pis elədi. Görsünüz, bütün üzərindən nə qədər biber qırılıb tökülmüşdü. Düzdür, dibindəkiləri orada onları sıçan yiyib, o dibindəki dipçəyin içindəki dibindəki biberlər. Onları göstərmişəm bir dəfədə. Sıçan töküb, ondan sonra dərman qoydum və yoxdur artıq. O dərmanı da sizinlə paylaşaram bir arada vaxt edib digər videolarımın içərisində. Kim sıçandan əziyyət çəkirsə, balkonda, həyətində, bilmirəm, yəni sıçan olan bu ilə qədər yox idi, bu il oldu. O da ancaq biberlərimə ziyan vururdu. Amma qalan bütün biberlərimi, bax, bugünə qoyan hamısını külək elədi, görsün, bütün yarpaqlarını qurutdu, özünü qırdı, töktü. Nə qədər yerdən biber təmizləmişəm. Gələk limonlarıma. Baxın, mən bunu haradasa bir iki həftə bundan əvvəl bu ağacı paylaşmışdım. Üzəri bolca yarpaq idi. Bütün yarpaqlarını, görürsünüz, külək qırıb töküb. Qırdı, töktü. 2-3 yarpaq qalıb. Bu tumurcuğudur. Mən dedim ki, bitkimin özünü küləyə aparacaq. Tumurcuğu çiçəkləyir. Bu da üzərində bir dənə limon inşallah yetişsin. Bu qıraqdadır və bu ağacım qıraqdadır deyə. Görürsünüz, üzərində bir dənə bunun üzərində, budağın üzərində nə əcəbsə yarpaq qoyub. Bircə dənə burada yarpaq var, bir dənə də burada yarpaq var. Hamısını yarpaqlarının hamısını yolub külək. Üzərindəki balaca meyvələrə dəyməyib. Tökəni onlardan da töküb, amma bu budağın üstündə sağ olsun bir dənə saxlayıb. Bir tək bunu, burada bir-iki dənə var. Və bu, ən çox da bunu izləyirəm. Çünki bu bir dənədir, o birisilərin tökülmə ihtimalı böyükdür. Çünki üzü qışa gedir. Qışa gedir, sözsüz ki, bu da qışa gedir. Amma ki, bunlar çoxdur deyə, bunun yarısından çoxu ola bilsin ki, töküləcək böyük ehtimal, nəyə gücü çatsa onu saxlayacaq. Amma bu bir dənədir, bunun saxlamağından daha çox ümid duyam ağacın. Amma, yenə də deyirəm, üzü qışa gedir, donub düşə bilər. Mən sizə istədim, bugün göstərim. Külək mənim limonlarımı, ağaclarımı, biberlərimi nə günə qoydu. Çiçəklər aşağıdadır deyə onları əlbəttə ki, necə budaq kimi deyil, ağac kimi deyil. Amma tam açıqda olsa da yarpaqlarını quruda bilərdi. Çox dəyməyib. Bu ağacım qıraqda olduğuna görə, bunu əməlli başlı külək tutduğuna görə yolub töküb yarpağını, özünüz görürsünüz. Üzərində demək olar ki, yarpaq qalmayıb. Yarpaqsız da ağac, yəni bu yarpaqlarından qidalanır həm də. Mənə bu yaxınlarda bir-iki günün içində bir xanım da deyəsən, səhv etmirəm, sizlər sual vermişdi ki, limon ağacımın yarpaqları tökülür, neyiniyim? Yəni, məni kimi əgər mən ona o cavabı verdim, əgər siz də çöldə saxlayırsınızsa, küləkli havadan sonra tökülübsə, onun heç bir narahatçılığı yoxdur. Mən bu üzərində yarpaq ki, qırılıb düşüb, baxın, bu üzərində qalan balaca yarpağın gövdələrini də təmizləyin ki, bu ağacın gücünü almasın və bunların yerindən yenidən cücərtilər baş versin. Yarpaqlar çıxsın, budaqlar çıxsın, düz-düzü qışa gedir, amma yenə də təmizliyin onları qalmasın. Onsa quruyur, əl vurun, hansı rahat qopursa onları təmizləyin mütləq. Yəni, yarpaqlar küləkdən sonra, o cür möhtəşəm küləklərdən sonra tökülməsi normaldır. Bunların hamısını təmizləyirəm ki, mən gördükcə, vaxt tapdıqca ağaca ziyan vurmasın. Bu isə iki bu tərəfdən də dipçəyin ortasında olduğuna görə bu ağac. Bunun yarpaqları çox tökülmədi. Töküldü, baxın, bunda yerləri çoxdur. Boş qalan yarpaqları çoxdur. Amma
hem biraz o birisilerden boyum olacaktı bu ağacın. Hem de ki ama bunu kopartmak lazımdı. Niye? Çünkü tozlanmamış bir çiçekti ve bu da əlavə gücünü alır. Yani içinde hardan bilir tozlanmayıp içinde çiçeğin içindeki meyve yoktu. Baxın, boşdu. Ben biraz uzaqdan tutum telefonu. Yani bunu ona göre kopartmak lazımdı. Misal üçün, bundan fərqi nədir? Bunun içinde meyve var. Bu çiçek, yani meyve. Onun içinde bu yoxuydu. Bu meyvesi yoxuydu. Ona göre onu kopartdım. Görə indi inşallah sağlık olsun. Görün, yolub töküb. Əməlli başlı yolub töküb. Yolub tökübsə artık bu qidalanmayacak ağacdan. Yazıq salana salana qalıb. Onları təmizləmə və təmizlədiyiniz yarpaqları da atmayın. Bu limon ağacının öz qidasıdır. Tökün. Baxın, meyvələrinin də hətta körpə meyvələri də külək tökə bildiyini töküb. Sadəcə bu biraz ortada olub deyə bu ağacı çox zədələyə bilməyib. Qırılan budadığınız, yəni qopartdığınız yarpaqları da tökün torpağının içinə. O özü özü ilə qidalansın. Özünün gübrəsidir o. Atmayın onları da. Bu qədər əzizlərim. Mən sizə bugün küləkdən sonra, küləyin verdiyi fəsadlardan sonra bitkilərimin vəziyyətini göstərmək istəyirdim. Bu tərəfə dönək, bir balacada aloylarımı. Aloylarım elə yerdədir ki, onları külək çox tutmur. Çünki həm yerdəndilər, həm də baxın, yəni bu qabağını alır. Dibdən qoymuşam ki, çünki həm çox günəş onların üstünə vurmasın, aşırı səhərdən axşama qədər vurmasın, bir neçə saat, yəni günəş vursun. Yəni çox günəş vurmasın deyə elə yerdən qoymuşam. Onlar da çox külək tutmur. Külək tutsaydı onları da qara günə qoymuşdu. Rozmarinlərim salamatdır. Çünki onlar da dibdəndir. Ən çox burada zədər çəkən, ən çox zərər çəkən mənim biberlərimlə limonlarım oldu. İndi isə artıq demək olar ki, onsuz da qırılıb, qırdığını qırıb. Mən də baxıram, tam qırılmayıbsa, hələ ki üstündədirsə, çox qurumayıbsa, üstündən qızarmış biberlərini yığacam. Özlərini də artıq çıxardacam kötüydən ki, yəni şitilləri torpaqdan, artıq torpaq da dincəlməyə getsin. Biraz torpaq da dincəlsin ki, üzü yaza inşallah fərqli başqa şeylər əkməyi düşünürəm. Yetişən meyvələrini qıracam. Sadəcə hərəsində 2 dənə üzərində meyvə biber saxlamaq istəyirəm. Toxumlu. Eləsi var ki, çox balacadır meyvələri. Eləsi var ki, normaldır. Yaxşıdır. 2 dənə üzərində meyvə biber saxlayacam. Bir belə bu növ biberimdən saxlayacam. Toxumlu. Haradasa 1-2 həftədə saxlayacam bundan sonra. Bir də bunu saxlayacam. Uzun sor biberimdən saxlayacam. Qalanlarının hamısını demək olar ki, qıracam, yığacam artıq bunları. Bu da fərqli bir növdür. Bu biraz topuş növdür, amma bundan saxlamaq istəmirəm. Biberlərimi də topluyum. Üzərindən. Onsuz da mən toplamasam da 1-2 günə yenə də o cür möhkəm. Küləklər əssə, bir daha küləklər əssə elə küləklər toplayacaq. Bu mənim ən gözəl, ən yaşıl qalan ağacım idi. Bu biraz hündürdədir ki, bunu əməli başdı. Bunu ümumiyyətlə dipçəyini aşırtmışdı dediyim kimi. Bunları da toplayayım. Daha bəsdir. Qoyacam qurusunlar. Görürsünüz nə günə qoyub işləyir. Əməli başı jubon üstündəki bir də buna görə saxlamışam. Biraz da nə qidalansa qidalansın, canlansın. Artıq işləri qopardacam. Bir əlmə yığmaq o qədər də hələ ki rahat gəlmir mənə. Mən biberlərimi yığım.
Bu kadar benim izleyicilerim, hörmətli izleyicilerim, beni izleyenlerim. Ben biberlerimi topluyorum. Sizinle yine daha güzel videolarda, daha kışda artık olabilsin ki bitkilerden biraz az video paylaşarım, biraz farklı videolar paylaşarım zamanla. Neçə vaxtı saçla, üzlə ilgili, əlaqəli videolar paylaşmıram. Ola bilsin biraz da onunla ilgili, onlarla bağlı videolarda paylaşaram. Təşəkkür edirəm mən izlədiyiniz üçün. Mən izləməyə davam edin. Sağ olun.